Salam əziz dostlar, hər birinizi salamlayıram. Bu günlərim sizlərə iştahsızlıq haqqında danışmağa çalışacağam. İştahsızlıq nədir? E, İştahsızlıqla man hansı dərmanlardan istifadə olunur? Çalışacağam bu haqqda sizlərə ətraflı məlumat verim. İştah orqanizminin e, qidalan tələbatının artma məqsədilə yaranan duyğu hissidir. Orqanizmin qidalan tələbatı artdıqca, azlıq siqnalı başlar. Azlıq və toxluq hissi baş beynində, tamamında yerləşən ə e, qida mərkəzlərlə qadardır və bir-birlərlə sıx əlaqədədirlər. E, yəni azlıq ketonuzlanıqda toxluk sititonuzlanır, toxluk kisi oyanlıqda isə azlıq ketonuzlanır. Və bəzən bəzən iştah mərkəzi o qədər oyanır ki, e, insanlarda patoloji qarınqulluğa gətirib çıxarır. Bəzi insanlar yeməklə doymurlar və bəzən də əksisi baş verir, iştah tamamilə itir. İştahın e, itməsi ilə əlaqədar olaraq tibbdə adım maddələrdən və efir yağlarından, bitkilərin efir yağlarından istifadə olunur. Niyə adım maddələrdən istifadə olunur? Çünki adım maddələr dad reseptorlarını qıcıqlandırdı təsir göstərir. Bunun nəticəsində mədənin şirə ifrazını atmağa başlayır, e, refleksor yolaşdı mərcəzi oyanır e, və iştah bərpa olunur. Nəmlədə e, acı yovşağın ekstratdan istifadə edilir. Acı yovşağın ekstraktı 15 ilimi milliflakonlarda buraxılır. E, yeməkdən 30 dəqiqə, 20 dəqiqə əvvəl 20-15 damcı e, daxilə qəbul edilir. İştah artırmaq üçün e, Bir də e, bitkilərin efir yağları ilə zəngin olan bitkilərin bitki preparatlarından istifadə olunur. Məsələn, Persendən, Altalexdən. E, bunlar hamımız e, sedatif, yuxu getdirici dərman kimi tənsəx də bunlar həm də e, iştahın artırılmasında istifadə olunur. Ən əsas da yoğunluqla, e, əsəbiliklə əlaqədar olan iştahsızlıq problemlərində istifadə edə bilərik. E, İzlədiyinizə görə çox sağ olun. Nə sağ olunuz, dostlar ə şəhərlərdə yaza bilərsiniz. Kanalımıza abunə olmağı unutmayın. Sağ olun.